Neyini? Neyini yiyecek? Dura çıxa gelək də. Sən get. Kəfəni al. Mən də gelin danışım, mərdəşimlə görün nə çıxış yapır. Ölü neçə yıl var ki? Aynı neçə olacaq? 50 manatdır da. 50 manat? Hı. Günahları ilə bir yer deyir bəyə. Aynı mən günahları ilə bilmirəm. Dəriyə ilə yıllar, şampunla yıllar. Mən nə bir Ramizlə yıllar, bilmirəm Allah. Mənə bak. Ne çatan ne batar. Bizim tarifte kim attığı Moika var. Aparay vereyim Moika'ya. O vaxt ərzində Moika yanında çaycı var. Nerede oynayarak, damını oynayarak çay içeri. O naporla yer önünü. Ondan sonra götürüp apararım. Aha sen dalısın da sen. Aha senin başın işlemi. Ne nerede oynamay, ne şampunla yiyemay, ne ufunu naporla yiyemay. Aha sen dalıcam. Olmaz, bir abur eləmem bizi tam açısından. İki maat idi onu verir. Mənə bak, en yaxşı təzasından bəy hamam evi var. Hele deyirik ki, adam altı mavi yuvurlar. Sizimizi de apararıq, diğer iki içeyip altı açtı da. Arabada evine bırakmır. Yatın uzağımızda. Hepsimiz dirmeye yetirmişik. Altı maat onu yarı, beş maat da çay dəzi yağıdır. Ne kadar edir? 11 maat. 11 maat. 30 maat düşürüz ama. Ölmeyedir bu, ölmeyedir aşk olur. Ölmeyedir aşk olur, beni.